son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Daha 8 Rusya sülh məramlarını daşıyan təyyarə Dağlıq Qarabağa uçub. Yeni Sabah az xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Noyabrın 13-də 8 ədəd İL-76 hərbi nəqliyyat aviasiyası Ulyanovsk Vostochnoy aerodromundan havaya qalxıb. Təyyarələr Ermənistandakı aerodroma 10-dan çox yüksək keçidli yük avtomobilləri, eləcə də 100-dən çox hərbiçi aparıb. Qeyd edək ki, Rusiyanın Dağlıq Qarabağda yerləşdirdiyi sülh məramların sayı 1960 hərbiçidən 9 rehli transportyordan və 380 avtomobil və digər texnikalardan ibarətdir. Yerevanda Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Rusiya-Azərbaycan-Ermənistan üst tərəfli bəyanatın imzalanması ilə əlaqədar isterika güclənməkdədir. Trendin erməni kiblərinə istinadən məlumatına görə, ölkədə Rusiya prezidentinin də həmin sənədi imzaladığı üçün anti-Rusiya əhval ruhiyyəsi artır. Etiraz aksiyaları zamanı şəxsən Vladimir Putinə qarşı da şuarlar səsləndirilir. Belə ki, aksiya iştirakçıları Rusiya prezidentinə məhz ermənilərin onu hakimiyyətə gətirdiyini deyir. Yaxındır Poşada təhsil alan və işləyən İsmailov Müşfiq Asifoğlu dünyasını dəyişib. Bu barədə Publika Azad Diasporla Üst üzrə Dövlət Komitəsindən məlumat verilib. Bildirilib ki, məlumat əldə edildikdən dərhal sonra komitə baş verən hadisə ilə maraqlanıb və əlavə məlumatların əldə olunmasında Poşa Azərbaycanlıları Şurası yaxından iştirak edib. Poşa polis orqanlarının ilkin istintaq nəticələrinə əsasən verdiyi məlumata görə soydaşımız intihar edib. Hazırda istintaq əməliyyat qrupu faktı araşdırır və İstintak bitdikdən sonra ölüm hadisəsi barədə rəsmi məlumatın verəcəyini gözlənilir. Komitə hadisəni nəzərdə saxlayır. Rusiya nümayəndə heyəti Ankara'ya gəlib. Yeni Sabah az Türkiyə kiblərinə istinadən xəbər verir ki, nümayəndə heyəti Türkiyə tərəfi ilə Dağlıq Qarabağdakı vəziyyət və görüləcək işlər müzakirə olunacaq. Səfər çərçivəsində Türkiyə Müdafiə Nazirliyində rəsmi görüşlər keçiriləcək. Qeyd edək ki, dünən Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Rusiya nümayəndə heyətinin Türkiyəyə səfəri ilə bağlı məlumat vermişdi. Vurulan helikopterlə bağlı Bakının dərhal reaksiyası Moskvanın bu üzrü qəbul etməsinə imkan verdi. Yeni Sabah az xəbər verir ki, bunu Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. O, bu hadisəni fəlakət adlandıraraq, iki hərbiçinin ölümünün hər kəs üçün çox ağır olduğunu vurgulayıb. Azərbaycanlıların Azərbaycan prezidentinin ani reaksiyası və şərtli qərarsız araşdırmağa, cavabdehləri cəzalandırmağa hazır olduğunu elan etməsi bu üzrün qəbuluna imkan verdi, deyə Peskov izah edib. Qeyd edək ki, Rusiyanın Mi-24 helikopteri noyabrın 9-unda Ermənistanla Azərbaycan sərhədi yaxınlığında vurulub. Hadisə nəticəsində iki heyət üzvü ölüb, biri yaralanıb. Azərbaycan Xarici İşlər Nazirliyi helikopterin Respublika Silahlı Qüvvələri tərəfindən səhvən vurulduğunu etiraf edib və Bakının Moskvaya təzminat ödəməyə hazır olduğunu bildirib. Qarabağın işğaldan azad edilməsində əvəzsiz rolu olan hərbçilərimizdən bir neçəsi öz evlərinə geri dönüb. Baku WS xəbər verir ki, 2-ci Qarabağ döyüşlərində iştirak edən hərbçilərimizdən birinin evinə qayıtma görüntüləri sosial şəbəkələrdə yayılıb. Görüntülərdə onun oğlu ilə görüşmə anı əks olunub. Qısa zamanda çoxsaylı baxış yığan video hər kəsi duyğulandırıb. Rusiyalı fotoqraf Aleksandr Neymanov Kəlbəcərdən fotolar yayımlayıb. Yeni Sabah az Rusiya mətbuatına istinadən xəbər verir ki, o erməni işğalından azad edilən Kəlbəcərdən fotoreportaj hazırlayıb. Fotoqraf paylaşdığı şəkillərdə orada yaşayan ermənilərin şəhərdən çıxmasına başlandığını, ermənilərin gedərkən evlərindəki əşyalarla yanaşı qapı pəncərlərini də söküb apardığını qeyd edib. Onlar son dəfə Dadivan kilsəsinə yollanaraq dua ediblər.
Qarabağda bir aydan çox davam etmiş müharibə nəticəsində Azərbaycan ordusu itirdiyindən 6 dəfə çox hərbi texnika əldə edib. Axar Astrendə istinadən xəbər verir ki, bu barədə Rusiyanın Aviapro nəşri yazıb. Nəşr qeyd edib ki, müharibə müddətində Ermənistan 185 tank və 43 piyadaların döyüş maşınını itirib. Onlardan 66 tank və 22 piyadaların döyüş maşını Azərbaycan ordusuna qənimət kimi keçib. Bununla müqayisədə Azərbaycan yalnız 28 tank və 23 piyadaların döyüş maşını, eləcə də 27 digər hərbi texnika itirib. Ermənistanın baş nazirinin arvadı Anna Akopyan İrəvanda onu nə gözlədiyini təxmin edərək Azərbaycanın işğal olunmuş ərazilərində dislokasiya nöqtəsini tərk etməkdən imtina edib. Axar az xəbər verir ki, bu barədə Akopyan özü Facebook hesabında yazıb. Mən və dəstəm mövqelərimizi qorumağa davam edirik. Bizə düşmən təxribatçılarının keçə biləcəyi dərəni qorumaq tapşırığı verilib. Bizə bu dərəyə nəzarət etmək və lazım gəldikdə kimliyindən asılı olmayaraq düşməni neytrallaşdırmaq barədə tapşırıq verilib. Akopyan bildirib. Məntiqi sual yaranır. Əgər müharibə Ermənistanın kapitulyasiyası ilə başa çatıbsa və onun qarşısında yalnız Rusiyalı sürhməramlar dayana bilərsə, Akopyan və onun qadın dəstəsi kiminlə vuruşmağı planlaşdırır? Anna rəqibin zərərləşdirilməsindən danışarkən kim olursa olsun ifadəsi ilə nə deməyə çalışır? Biz Ermənistana vaxtında qayıdacağıq. Öz dəstəmizi genişləndirib daha peşəkar hazırlıqdan keçəcəyik deyə Paşinyanın arvadı əlavə edib. Qeyd edək ki, Anna Akopyan 13 qadınla birgə Azərbaycan ordusu ilə müharibəyə qoşulmaq üçün torpaqlarımıza gəlmişdi. Dağlıq Qarabağın ətrafındakı rayonların Azərbaycana verilməsi prosesində Rusiya sülhməlamlarının iştirakı məsələlərini komandanlığa yönəltmək lazımdır. Pravda Azın xəbərinə görə bu barədə Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. Bu rayonun qaytarılması Putin, Əliyev və Paşinyan tərəfindən imzalanan birgə bəyanatda nəzərdə tutulub. Bu erməni tərəfinin üzərinə götürdüyü öhdəlikdir. O ki, qaldı Rusiya sülhməlamlarının bu prosesdə iştirakı məsələsinə sizə cavab verə bilmərəm. Yaxşı olar ki, belə sualları komandanlığa yönəldəsiniz deyə Rusiya prezidentinin sözçüsü Kəlbəcər rayonunun Azərbaycana verilməsində Rusiyanın rolu nədən ibarət olacaq sualına cavabında vurğulayıb. Sentyabrın 27-sindən ölkəmizdə komendant saatı tətbiq olunur. Müharibənin bitməsinə baxmayaraq, komendant saatı hələlik ləğv olunmayıb. Baku WS xəbər verir ki, Milli Məclisin Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin üzvü Arzu Nağıyev Modern Az'a bildirib ki, Azərbaycanda hərbi vəziyyətin elan olunması hələlik gündəmdə qalacaq. Hərbi vəziyyətin ləğvi ilə bağlı qərar qəbul olunmayıb. Erməni işğalçıları hələ də bizim torpaqlarımızı tam tərk etməyiblər. Qərar qəbul olunduqdan sonra komendant saatının ləğvi ilə bağlı tədbir görüləcək. Müəyyən məsələdir ki, ermənilər qrafika uyğun olaraq bizim ərazilərimizi tərk etməlidirlər. Arzu Nağıyev bildirib ki, komendant saatı boş yerə tətbiq olunmayıb. Ermənilər xisləti, niyyəti pis olan düşməndir. Onlar hər cür təxribat törətmək amalındadırlar. Komendant saatının əsas məqsədi bu təhlükəni, bəlanı üzərimizdən sovuşdurmaq, təhdidin qarşısını almaq. Nə vaxt ki, təhdid məsələsi ortadan qalxacaq, o zaman komendant saatı ləğv ediləcək. Azərbaycan xalqı komendant saatının tətbiqindən narazı deyil, çünki hər kəs bilir ki, müharibədir və hər an hər şey ola bilər.